Allahım, sən özün kömək ol. Ey Pərverdigarə, səndən başqa bir kəsim yoxdur. Səni arxam bilirəm, səni dayağım bilirəm. Səni özümdən də çox sevirəm. Səndən başqa bir kəsim yoxdur. Nə olar? Nə olar mənə də kömək ol. Nə olar bizə də kömək ol. Sən özün qoru. Sən özün kömək ol ya Rəbbim. Sən özün xəstələrə şəfa, dərdlilərə dəva, evsizlərə ev, ailəsi olmayanlara ailə, uşağı olmayanlara uşaq nəsib eylə ya Rəbbim. Sənsən, sənə qurban olaram. Sənə açıram əllərimi, sənin dərgahına. Hər günümə şükür eləyirəm. Sənin yazdığın bu alın yazısına, sənin bəxş etdiyin hər şeyə şükür eləyirəm. Yaxşı günümdə də, pis günümdə də sənə şükür eləyirəm. Sən özün kömək ol. Sən özün kömək ol ey Pərverdigarə. Səndən başqa bir kəsim yoxdur.